Aşağıdakı cədvəldə verilmiş xətti funksiyanın bucaq əmsalını tapın. Həmin cədvəl budur. Bu cədvəldə növbələrin uzunluğu, yarım iş günü, tam iş günü, 2 iş günü, 1 həftə və 1 ayın neçə saat olduğu verilib. Burada həmin vaxt aralığında nə qədər pul qazanıldığı göstərilib. 4 saat işlədikdə 54 manat, 8 saat işlədikdə 108 manat qazanırıq və s. Bucaq əmsalının nəyi ifadə etdiyi soruşulur. Bucaq həmsalını tapmalı və onun nəyi ifadə etdiyini öyrənməliyik. Bucaq həmsalı aslı dəyişəndə baş verən dəyişmənin sabit dəyişəndə baş verən dəyişməyə nisbətidir. Sabit dəyişəndə baş verən dəyişməyə nisbətən aslı dəyişəndə baş verən dəyişmə nə qədərdir? Bu nümunədə aslı dəyişən qazanılan pulun miqdarıdır. Çünki o İş saatından, yəni sabit dəyişəndən asıldır. Sabit dəyişəni x, asıl dəyişəni isə y adlandıraq. Bucaq əmsalı y-də olan dəyişmənin x-də olan dəyişməyə nisbətinə bərabərdir. İşlədiyim saatların miqdarı dəyişdikdə, qazandığım məbləğin nə qədər dəyişdiyini tapmalıyıq. Gəlin, cədvəldəki bəzi məlumatlara nəzər salaq. Bu məlumatlardan istədiyimizi istifadə edə bilərik. Gəlin, kiçik ədədləri hesablayaq. İş saatını 4 saatdan 8 saata dəyişdikdə x-də olan dəyişmə nəyə bərabər olar? X-ın qiymətini 4-dən 8-ə dəyişsək, dəyişmə 8-ci - 4-ə bərabər olar. Düzdür? Bu x-də olan dəyişmədir. Mən bu iki nöqtəni seçmişəm. 4 və 40-ı da seçə bilərdim. Ancaq bu zaman hesablama uzun olardı. İş saatını 4 saatdan 8 saata dəyişsək, qazanılan məbləğ nə qədər dəyişər? Məbləğ 54 manatdan 108 manata dəyişər. Yəni dəyişmə 108 - 54-ə bərabərdir. Asıl tələşəndəki dəyişmə nə qədərdir? 108 manat çıxılsın 54 manat bərabərdir 54 manat. İş saatlarındakı dəyişmə nəyə bərabərdir? İş saatlarında dəyişmə 4 saatdır. Yəni 4 saat çox işləsəm 54 manat artıq qazanaram. Buraya bərabər işarəsi yazaq. 54 böl 4 nəyə bərabərdir? 54də 4. Cavab onluq kəsrlə alınacaq. 5də 4 1 dəfədir. 1 * 4 = 4. Burada 5 - 4 = 1 alınır. 4-ü buraya yazaq. Burada 14 alınır. 14də 4 3 dəfədir. 4 * 3 = 12. 14 - 12 = 2. 0-ı buraya yazaq. 20də 4 5 dəfədir. Burada onluq kəsr işarəsi olmalıdır. 5 vur 4 = 20 - Qalıq yoxdur. Bu ifadə 13 tam 10.5-ə bərabərdir. Bu pulun miqdarı olduğu üçün 13 manat 50 qəpikdə yaza bilərik. Bu surətdir, düzdür? Bu qazanılan məbləğdir. Məxrəcdə isə saat qeyd edilir. Bu ifadə sualın cavabıdır. Bucaq əmsalı nəyi ifadə edir? Bu ifadə 1 saatlıq maaşı bildirir. Əslində bu məsələnin həlli üçün 2 qiymət seçməyə bilərik. 4 saatlıq iş üçün 54 manat qazanılırsa, 1 saatlıq iş 54 böl 4 = 13 manat 50 qəpikdir. Yaxud 8 saatlıq iş 108 manatdırsa, 1 saatlıq 108 böl 8 = 13 manat 50 qəpikdir. Odur ki, burada iki qiymət seçməyə ehtiyac yoxdur. Bu qiymətlərdən birini götürüb bu qiymətlərdən birinə bölə bilərsiniz. Ümid edirəm ki, bucaq əmsalının nə olduğunu anladınız.